Əziz İbrahim müəllimimiz, sizin bu yeni yaşınızı təbrik edirik. Çox sağ olun, hər gözünüzə təşəkkür edirəm. Allah sizi var eləsin. Arzum odur ki, mənim bu cür sevindirdiniz həqiqətən. Necə deyim, çox ələdəcək istəyirəm. İnşallah kimlərin ki növbəsi çatır və ondan sonra növbəsi çatacaq, ali təhsil imtahanları verəcəksiniz, məktəbdə dövlət imtahan mərkəzi imtahanlarında iştirak edəcəksiniz, buraxılış imtahanlarında, blok imtahanlarında iştirak edəcəksiniz. Uğur qazanasınız, elə bir uğur qazanasınız ki, həm mən həmişə demişəm, özünüzün adı, birinci özünüzün adı, özünüz, insanın şəxsinin özü. Sonra ailə özün adını, sonra sizə dərs deyən, sizə elm öyrədən müəllimlərin adını, sizə əziz olan qohumların, tanışların, doğmaların adlarını ucaldasınız. Ucaldasınız yüksəkliklərə və gedəsiniz o universitetin pilləkənlərindən çıxasınız, o qismət olsun sizə. Auditoriyalarda, müəllimlərin qabağında, professorların, alimlərin qarşısında əyləşmək nəsib olsun sizə. Universitet təhsili, universitet diplomu almaq nəsib olsun sizə. Və inanıram ki, bu nöhtəsindən layiqincə gələcəksiniz. Bu il imtahan verənlərə xüsusən onu daha çox arzu edirəm ki, çünki onların vaxtlarına az qalıb. Onlar bu mərhələni çox uğurla, çox belə rahatlıqla keçsinlər. Allah sizə zehin açıqlığı versin, Allah sizə bilik versin, elm versin, savad versin, yaddaş versin, səbir versin. O 3 saat otaqda oturmaq var ha, imtahanda və onu axıracan oturmağın səbrini versin sizə. O səbirdən də istifadə edib sualları düzgün cavablandırasınız. Təşəkkür edirəm hər birinizə, minnətdarlığımı bildirirəm, sevincimə 100 qat sevinci qatdınız. Sağ olun.